İnsan təbiətcə günahkardır. Müsəlmana vacibdir ki, xata etdikdə tövbə və istighfar etməyə tələssin. Uca Allah qulunun tövbə etdiyi zaman tövbəsindən sevinər. Hədisdə gəlib ki, Allah səhrada dəvəsini itirən birisinin yuxudan ayıldığı zaman dəvəsini yanına gəldiyini görüb sevindiyindən daha çox qulunun tövbəsindən sevinər. Müsəlman xəlvətdə edilən günahlardan uzaq durmalıdır. Uca Allah günahını cəmaатdan gizlətib Allahdan gizlətməyenləri məzəmmətlenmişdir. Uca Allah buyurur: Onlar öz günahlarını insanlardan gizlədir, Allahdan isə gizlətmirlər. Halbuki onlar Allahın razı qalmadığı sözləri gecələr xərvətdə söylədikləri vaxt belə o onların yanında olur. Allah onların nə etdiklərini əhatə edir. Peyğəmbər sallallahu əleyhi və səlləm xalvətdə edilən günahlardan çəkindirmişdir. O buyurur: "Ümmətimdən elə insanları bilirəm ki, qiyamət günü ağ tihəmə dağları qədər savoblarla gələcəklər. Amma Allah onları sovurulmuş toz dənəciklərinə çevirəcək." Səvbən dedi: "Ey Allahın Resulu, onları bizə vəsfət. Bizə başa sal ki, bilmədiyimiz halda onlardan olmayaq." Dedi ki: Onlar sizin qardaşlarınızdır. Sizin dərvinizdəndirlər. Onlar da gecələni sizin kimi yatırlar. Lakin onlar Allahın qadağaları ilə baş başa qalanda onları pozan insanlardırlar. Müslüman xəlvət günahlarından bir neçə səbəb ilə xilas olur. Bunlardan dua ilə Allah'a yönəlmək və günahları və asilikləri ondan uzaqlaşdırmaq üçün ona yalvarmaq. Nəfsdə cihad etmək. Onun vəsvesəsini uzaqlaşdırmaq və onu Allaha itaatlə təmizləməyə çalışmaq. Mümkün qədər xəlvət və təhrikdən çəkinmək və salih və xeyirli insanlarla qarışmaq. Uca Allahın səni izləməsini və hər bir anında müsəlman kəsdən xəbərdar olduğunu hiss etmək. Müsəlman o günahı işləyərkən hörmət və ehtiram bəstədiyi insanların ona baxdığını təsəvvür etsə, məxluqattan utanmasından çox Allahdan utandığını hiss edər. Hədisdə gəlib ki, alə üzlərindən utandığın kimi Allahdan da utan. Ölümü xatırlamaq. Əgər Allahın huzuruna asi və günahkar olduğu halda gəsə, o bu vəziyyətdə ikən Rəbbi ilə necə qarşılaşacaq? Allahın salih bəndələri üçün neler hazırladığını, asi və günahkarlara nə vəd etdiyini xatırlamaq. Bu söz necə də təəccüblüdür. Əgər bir gün sonsuza qədər tənha qalsan, tənhayam demə, dey məni izləyən var. Düşünmək ki, Allah hər hansı bir saatdan qafildir və ya ona gizlik alır gözdən itən.